21 yaşlı futbolçu, insan ümumiyyətlə, elə bir dövrdür ki, bir qədər keçid dövrünü yaşayır həmin vaxt və burada psixologiya çox önəmlidir. Mən çox yaxşı hatırlayıram ki, siz bir ara açıqlama vermişdiniz Mahir Emreli ilə bağlı. Dediniz ki, o saçını daz qıxdırsa daha yaxşı nəticələr əldə edə bilər. Bu əbəs yerə deyilməmişdi məncə. Çünki müəyyən maraqlar var ki, onun hardasa fikirlərini dolaşdırır. Və bu oyundan sonra bir hadisə baş verdi. Nərman Axundzadə. Son vaxtlar bu gənc futbolçu bəzi tarixi qollar vurdu və yerdən göyə qaldırıldı. Sözün əsl mənasında bir ulduza çevrildi. Media nümayəndələrindən tutmuş mütəxəssislər hamı tərifləməyə başladı. Amma oyundan sonra, indi məğlubiyyət məlumdur, yəni ucuzub bir qədər məyus olursa. Media nümayəndələri bir açıqlama almaq istəyirlər, müsahibə verməyə də bilərsən. Amma çox normal bir şəkildə yaxınlaşıb, üzr istəyirəm, mən bugün danışa bilməyəcəm, danışmasam daha yaxşıdır. Bu mənada təsəvvür edin ki, bir jestlə yerin gedin buradan. Gedin işinizlə məşğul olun. Və media nümayəndələri də var orada, bizim tanıdıqlarımız. Yəni, Nərmandan bəlkə bir 20-25 yaş yuxarı yaşdadılar. Yəni, kimlə kimlədir? Kimlədir? Özümüzdə. Biz çünki... Elə həmin mediyada. Tez tələsirik ulduz eləməyə. Olmaz axı. Bilirsiniz, hər yaşın öz vaxtı var da. Həmin yaşda biz də keçirmişik. Və bir-iki pozisiyana bu tərifləmək olmaz bu qədər. Əksinə biz yıxırıq onda. Nə biləm, yəqin ki, o dediyin saxta Qurban müəllim ölçü götürəcək. O elə şeylə çox diqqət ayırır. Yeri gəlmişkən, Elvin Cəfər Quliyev də oyundan sonra sosial şəbəkələrdə də çox tənqid olunur. Hakimi tənqid mi, təhqir mi eləyib, yenə hakimi üstünə düşüb bu qarşılaşmadan sonra, milliyin oyundan sonra. Yəni, bu mənada psixoloji cəhətdən məncə futbolçularla danışmaq lazımdır. Nurlan, Elvin Cəfər Quliyev Braq ilə qırmızı vərə qaldı, Bayer ilə qırmızı vərə qaldı. Ala bilərsən, komandanı hansı episodda xilas eləmək üçün. Bu oyunda sarı vərəqə aldı. Sarı vərəqə, niyə görə aldı sarı vərəqə? Və yaxud da ki, Braq ilə oyundan sonra, qırmızı vərəqədən sonra nə hansı hərəkət elədi? Az qala hakimin üzünə tüpürürdü. Amma qırmızı var idi da. Bir mənalı idi. Yəni, ondan sonra hələ başladı təqqir eləməyə. Əllə, qolla, jestlərlə. Bax, deyirik, elə Tural Bayramov, o da bugün nəyə görə saraldı? Yenə də hakimin qərarını. Qurban müəllim yəqin ki, ölçü götürər. Mən demək, toxunmaq istəyirdim, sən o barədə dediyin, Nərman Axundzadə. Çox əsəbi görülürdü. 83 dəqiqədə meydanda oldu. Heç nəyinə yadda qalmadı. Bu məşqçinin günahı idi ki, onu meydanda saxladı. Amma Ramin Nəsirli çıxan kimi son 5 dəqiqədə qolum da vurdu. Yəni, mən belə başa düşdüm ki, Nərman Axundzadə sanki o bir küskün idi meydanda ki, niyə bunu əsas yığmaya çağırmayıblar. Amma 21 yaşlarının oyunda çağırıblar. Təbii ki, bu rəsmi oyundur İngiltərəyə qarşı. Özü göstər, skautlar baxır sənə İngiltərə futboluna düşmək üçün. Oynamaq əvəzinə bayaq düzgün qeyd elədim ki, onunla müsahibə almaq istəyirlər. Belə çox verməyə bilərsən də, sənin ixtiyarındır. Amma jestlə, əlin itələyərək ki, gedişi ilə məşğul ol. Yəni, bu jurnalist olan hörməsizlik. Zaman düzələr. Yox, Ramən, bu artıq neçənci dəfədir onda. Mən onda ulduz xəstəliyi görürəm. Çox təəssüf, yəni belə futbolçuları yaxın gələcək üçün biz itirə bilək. O, istəyirmək olmasa, Musadan nümunə götürməliydi, Musa Qurbanlıdır. Çox rahat, səmimi müsahibələr də verir, çox normal şəkildə sağollaşıb gedir. Yəni, komanda yoldaşıdır, ona baxıb nümunə götürsə yaxşı olar.